İnsandaki bir hukuk zat denen bir şey var. Özünü çok sıkıyor. Özü o pis eleyende o kadar da kınanmıyor özünden. Başkası eleyende en iyi gözünü çıkartır. Özü bir onu. Öz bu çok sıkıntı. Özümüzün hasiyetleri ötürülür adeten. Ama özümüzde de diyene çok hissedilmiyor. İnsandaki bir hubbu zat diyen bir şey var. Özünü çok istiyor. Özü o pis eleyende o kadar da kınanmır özünden. Başkası eleyenden en iyi gözünü çıkartır. Özü dir onu. Özümü çok istiyor ama. Başkası ondan eleyir, onun inir. Bu düzelemedi. Özü misaldir ama böyle baksan seligesizdir. Öz, özüne fikir vermeyen adamdır. Başkasını görende dir, buna bakayım. Özün delesen. Ama özünde sanki neyin yapmıyor? Fikri vermiyor. Temizliğidir, səliqədir. Çok mühümdür. Bunda yine de ailede de mövzular. Ev gerek vəziyyəti necə olsun? Evin vəziyyəti elə olsun ki, kişi akşam eve qayıdanda rahat qayıtsın ki, ev səliqəli, təmiz olsun. Yine başa düşürəm, ev biraz çətin olar, bir qonaqlıq olar, biraz nəsə olar. Ama adətən evin səliqəli olmağı, o evin bərəkətli olmasına təsir var. Hədis deyim də yeri düşüb də. Hədisdə var Xuslul ina Xəslul ina və təharatul fina Yorisanil xəna Qabları yumaq və evin qabağını biraz səliqəyə salmaq. İndi yəngi süpürmək və s. Evin yəngi çöl hissəsi, evinən yəngi həyətin qabağı elə başa düşdü mənisindən. O evin inəyər, yoxsulluqdan hifz eləyər. Mənəvi yoxsulluq və s. Evdə bərəkət olur. Ev görsün, qabı yu, çirkli-çirkli axşamdan qalıb, hələ bu səhər durur. Bu, indi adətən dirəm, yəni belə olmaz. Hərdən başa düşüldü. Ev belə olmaz ki. Evin bərəkəti gedər də. Başqa hədis deyim. Turfa'ul bərəkə minəl beyt izə kənət fihil kunasə. Evdə zibil yığılıb qalsa, evin bərəkəti gedər. Atın kişilər səhər vaxtı götür zibil atır. Evdə axşamdan zibil qalmasın deyirlər. Axşamdan zibil qalmasın. Zibili götürün atın bayram. O evin bərəkətini götürür. Səliqəli, təmizdə olmaq. Həm kişiyə dedim, həm qadına dedim. Yaxşı. Keçir xüsusiyyətlər. Anadan da keçir, atadan da keçir.